Salam əziz dostlar, bugün əlində gördüyünüz Babil'in ən varlı insanın kitabı ilə qarşınızdayım. Bu kitabları Türkiyədən sipariş verirəm mən. Tərcüməsinə görə biraz xoş olur. Yəni bizim ildə bir o qədər yaxşı tərcümə olmadığına görə Türkiyədən sipariş verirəm. Türkçə Babil'in ən zəngin adamı kitabıdır. George Clason yazıb. İstəsəniz siz sipariş verə bilərsiniz ya da elə buradan mən danışdığınızda siz ulaşa bilərsiniz. Kitabda əsas mövzumuz pul qazanmaq, qazandığın pulu qorumaq, onu işlətmək, işlətdiyin puldan pul qazanmaq, yenidən onu işə göndərmək və s. mövzulardır. Burada kitabımızın başlanğıcını qızıl istəyən adam mövzusu ilə başlayırıq. Burada bizim başrolumuzda Basir adında bir at arabası üzərindən şəxsdir. Həmin şəxs Babil'in divarlarına yaxın yerdə özünə at arabası düzəltmək üçün yer hazırlayıb. Bu həyətiyanın sahəsinə yaxın bir yerdir və kiçik bir həyəti var, ailəsi var. Baxmayaraq ki, qazanır, onun qazandığı pul onu qane eləmir, buna görə də işinə həvəssiz yanaşır. Basir'in ən yaxın dostu Kobi isə lir çalır, musiqiçidir və Kobi bir gün Basir'in yanına gəldikdə onu şikayətlənməyini görür və ona nə üçün şikayətləndiyini soruşur. Basir isə şikayətinin məhz pul ilə bağlı olduğunu izah edir ona. Qazandığı pulundan kifayət etmədiyini, ailəsini də yaxşı dolandıra bilmədiyini deyir. Kobi isə bundan təəssüfləndiyini bildirir, lakin pul qazanmağın elə də çətin olmadığını və yaxud da nə üçün bu qədər çox pul qazanmaq, bu qədər qazana bilməməyin səbəbini araşdırmağın tərəfdarı olduğunu bildirir. Kobi Bansir'dən daha optimistdir və pul qazanmaq üçün yollar araşdırmağı təşkil edir. Bansir isə qazandığı pulları heç kimlə bölüşməməyi belə ilə varma ola biləcəyini bildirir. Kobi onun fikrinə razı olmur. O bildirir ki, onların uşaqlı dostu olan Arkad, uşaq vaxtı onlarla bir oynasa da, bir dərslərə geçsə də, indi Babil'in varlı insandır. Babil'in varlı insanı olan Arkad, uşaqlıqda Kobi və Bansir ilə birlikdə oynayır. Amma onun gələcəkdə qazandığı pullar onu Babil'in varlı insanı edib. Bunun səbəbi nə idi? Bəs Arkad əgər onlarla eyni statusa sahib idisə, yəni qazandıqları bərabər olmalı idi və yaxud da eyni şəraitdə yaşamalı idilər. Arkada irəli seçən nə olmuşdu? Onlar bunu öyrənməyə cəhd göstərirlər. Bu yerdə Arkadın oğlu Nomasirin də varlı olduğunu vurğuladılar. Nomasir isə atası Arkaddan öyrəndikləri əsasında varlanmışdı. İki dost bunu başa düşdüklərinə görə varlılığın sirrini Arkaddan məsləhət almaqda görürlər. Onlar Arkadın yanına getməyə qərar verirlər və Arkadın yanına getdiklərində Arkad onları bir dost kimi qarşılayır, uşaqlı yoldaş kimi qarşılayır, onlara pul qazanmağın əsas yollarını öyrətməyə könüllü olduğunu bildirir. Belə ki, Arkad uşaqlı vaxtı onlarla oynasa da, onlarla eyni dərslər geçsə də, daha sonra o həyatda pul qazanmaq üçün qarşına şanslar çıxdığını, daha doğrusu bu şansları özü yaratdığını etiraf edir. O pul qazanmağa həvəsli bir insan idi. Arkad məktəbdən sonra daxil olduğu dəftərxana işində, burada çatdırı işində idi. Həmin yerdə cilt tabletlərin götürülməsi ilə məşğul olur və onun qabağına bir gün çox gözəl bir şans çıxır və həmin şans belə idi ki, Alqamış adlı bir varlı insan Arkada yaxınlaşır, lazım olan bir cilt tabletin üzrünü köçürməyini xahiş edir və əgər Arkadının xahişini yerinə yetirsə, ona həyatda varlı olmanın sirlərini öyrədəcəyini izah edir. Amma şərti belə idi ki, cilt tablet sabahsı günə hazır olmalı idi. Alqamış həmin tableti götürdüyü də həyatda pul qazanmağın və
dolu bir çizgiye sahip olma yollarını arkada öğreneceğini, arkada bunları öz dostlarıyla bölüşür. Həmin gecə arkad dayanır ve cil tabletleri çözülüp tutarır. Sabahsı gün alınmış geldiğinde ise cil tabletlerin hazır olduğunu görür ve dostu arkada necə kömək edəcəyini izləyir. O, arkada iş məsləhətini verir. Məsləhət belə idi. Qazandığın hər 10 gümüşdən, 10 qızıldan birini özün üçün saxlamalısın. Arkad qazandığı pulların onsuz da özünün olduğunu bildirir, amma alınmış ona belə bir şey deyir. Sənin qazandığın pulların hamısı sənin deyil. Qazandığın pulların bir hissəsi yemək üçün sərf etdiyin pullardır. Bunlar yemək aldığın yeri məxsusdur, həmin şəxsi məxsusdur. Bir hissəsi paltarlar üçün verdiyin pullardır. Bu paltar tikənə məxsusdur və ya da paltar satana məxsusdur. Bir hissəsi ayaqqabıya sərf etdiyin pullardır. Bu ayaqqabı tikənə məxsusdur. Beləliklə sənin pulun hamısı sənin olur. Bir hissəsi digər şəxslərin pullarıdır. Və sənin pulun isə həmin kənara qoyduğun onda bir hissədir. O arkada kiçik bir hesab təşkil edir. Bildirir ki, əgər hər qazandığı 10 gümüşdən 10 qızıldan birini özü üçün saxlasa, 10 il ərzində qazandığı pulun nə qədər özünə qalacaq? Arkadisi ağlı bir şəxsdir və o bildirir ki, 10 il ərzində onun pulunun 1 illik miqdarı özünə qalacaqdır. Beləliklə, arkada alınmış iş məsləhətini verir və gedir. Arkad burada bildirir ki, 12 ay ərzində o qazandığı hər 10 qızıldan və gümüşdən bir hissəsini özü üçün saxlayır, digər hissələrini üçün xərcləyir, yəni zərri olan şeylərə xərcləyir və zərri olmayan şeylərə xərcləyir, amma heç vaxt onda 9 hissədən artığına keçmir, onda bir hissə özü üçün qalır. Beləliklə, 12 ayın tamamında alqanlaş arkadın yanına geri qayıtdıqda ondan həmin pulları nə etdiyini soruşur. Arkad isə qazandığı və saxladığı onda bir hissəni kərpiz ustası Azmura verdiyini və Azmurun Finisiyalılardan Tir şəhərindən bahalı daşqaşlar alıb gətirəcəyini, onları satacağını, qazandığı pulları isə yarı bölüşəcəyini bildirir. Beləliklə, alqanmış arkada ilk sərfi yol verdiyini izah edir. Onun sərfi isə belə ki, çörəkçiyə vermək lazım idi. İş ustasına, işi bilənə vermək lazım idi yəni. Arkad ilk səfə itirdiyi pullar üçün təəssüflənir və daha sonra pul qazanmaq üçün növbəti 12 ayı hazırlaşır. Alqanmış etdikdən sonra 12 ay ərzində arkad yenə onda bir hissəni özü üçün saxlayır və həmin yılı onda bir hissəni dəyərləndirməyə bacarır. Bu dəfə alınmış yeri qayıtdıqda arkaddan pulları nə etdiyini soruşur və arkad pulları dəmir ustasına, qalxın üzərindən dəmir ustası Agara verdiyini deyir və Agarın uzaqlardan bronz gətirdiyini, yəni bürünc gətirdiyini deyir və həmin bürünc və qalxanlar düzəldib satdığını bildirir. Agar dəmir ustasıdır və o, əgər pulu yoxdursa, pulu olan şəxslərdən pul alır, onu faizi ilə sonra geri qaytarır və aldığı pullarla özünə dəmir alır, bürünc alır və s. şeylər alır ki, qalxan və digər əşyaları hazırlayıb sata bilsin. Beləliklə, Aqqar qazandığı pulun faizini yenidən arkada verir və arkad ilk düzgün yatırımını etmiş olur. Bu yerdə alqanmış arkada düzgün iş gördüyünü bildirir, amma qazandığı pullarına etdiyini soruşulduğu isə arkad qazandığı pulları kef tamam məclislərində xərclədiyini, özünə bahalı paltarlar aldığını bildirir və yaxında o vaxtda şəhərdə gəzmək üçün özünə bir uzunluğa alacağını da bildirir və beləliklə yenə alqanmış arkada səhv etdiyini, qazandığı pulların uşaqlarının yediyini bildirir. Necə? Yəni, qazandığı pullar daha sonra onları yatırım edir. Yatırım etdiyi pullardan da qazandığı pullar iş məbləğlərinin uşaqları idi. Və arkada artıq uşaqlarını yemişdi, onun pulları yox idi və çəkdama məclislərində işlədirdi. Alqanmış arkada sərf etdiyini bildirdikdən sonra növbəti 12 ay ərzində arkad
pullarını yığmağa davam edir. Yenə də onda biri sən yığır və yığdığı onda biri səndə bu dəfə başqa yatırımlar etməklə çoxaltmağa nail olur. Kef tamam məclislərinə pul sərf etmir. Alqamış geri qayıtdıqda onun artıq öyrəndiyini görür. Öyrənmiş bir insanı isə öz işlərinin davamında həvalə edəcəyi işləri də görmək istər. Alqamış yaşlanmışdı, öz ərazilərini, həyatyan sahələrini, mal dövlətini idarə etmək bacarığında deyildi. Onun övladları isə onun var dövlətini idarə edə biləcək qədər sərişləri deyildilər. Ona isə arkad kimi sərişləri bir insan lazım idi. Arkad artıq Alqamışın işləri təhvil götürür. Həm Alqamış qazanmış olur, həm də Arkad qazanmış olur. Beləklə, Arkad ilk yatırımını etdiyidən sonra, doğru yatırımını etdiyidən sonra daha böyük bir sərvətə sahib olmağın yolunu tapmış olur. Bu yerdə Alqamışın Arkada verdiyi 3 əsas məsləhəti, 3 əsas qaydanı diqqətə almalı. Birinci qaydamız o idi ki, pullarımızın hər onda bir hissəsini qorumalıyıq. Bu eynən də 3-cü dövrümüz üçün keçərlidir. Onda bir hissəmizi əgər mümkünsə qorumalıyıq və saxlamalıyıq. Bu bizim zəruri tələbat mallarımızdan və müasir dövrdə olan zəruri ödənişlərdən əlavə olan onda bir hissədir. Əgər qoruya bilirsə, onda birdən daha artığını qorumalıyıq. İkinci qızıl qaydamız isə qoruduğumuz onda bir hissəni yatırım etməliyik. Həmin yatırım etdiyimiz hissə bizə pul qazandıracaq. Amma bunu çörəyi çörəkçiyə ver prinsipi ilə həyata keçirməliyik. Puldan anlamayan, pulu işlədə bilməyən insanlara yanlışlıqla verdiyimiz pullar bizim həmin onda bir hissəmizə başa gələcək. Bizim qazandığımız pulların hamısı yox olmuş olacaq. Və beləklə zərər etmiş olacaq. Törək törəkçəyə və prinsipi bizim əsas prinsipimiz olmalıdır. Digər bir qayda isə qazandığımız pulların, yatırım etdiyimiz pulların uşaqlarını da yatırım üçün yönləndirməyimizdir. Yatırıma yönlənmiş digər məbləğlər özləri də pul qazanacaqlar və qazanılmış pul daha sonra yenidən pul qazanacaq. Üç əsas qaydamız bu idi. Arkadın Alqamışdan öyrəndiyi və onu zənginliyə aparan üç əsas qayda. Amma Kobi və Bansir Arkadın bundan əlavə onun pul qazanmaq üçün əzm və iradəli olduğunu da bildirirlər. Arkad əzmin və iradənin müəyyən dərəcədə rol oynadığını, amma hər şey olmadığını bildirir. Əzm və iradədən əlavə insanın pul qazanmaq istəyi də olmalıdır. Gələcək mövzularımızdan birində Arkadın bu mövzuda cavan bir şəxsə bildirdiyi irad da görəcəyik. Həmin şəxsə bildirəcəyi iradda pul qazanmaq üçün əsas istəkli olmaq lazım olduğunu bildirir. İstəkli olmaq isə sadəcə mən pul qazanmaq istəyirəm də kifayət deyildi. Mən varlı olmaq istəyirəm də kifayət edəmirdi. Ürəkdən sizdən gələn bir istək, həmçinin bu istəyi həyata keçirmək üçün cəhd göstərmək, cəsarətli olmaq, işləmək, çalışqanlıq və s. bunların əsasını təşkil etməli idi, öyrənməli idi və həyata keçirməli idi. Sadəcə yerində oturmaqla pul qazanmaq istəyirəm deməklə pul qazanmış olmayacaqdı. Arkad dostlarına əzmin və iradənin hər şey olmadığını bizə etməyi bacarır və bu dostlar Arkadın məsləhətləri ilə özlərinə pul qazanmaq və həmin pulu qoruyub saxlamağı aşılayacaqlar. Onlar gələcək dərslərimizdə Arkaddan daha dəyərli mövzular